Cənab Ali Başkomandanımızın verdiği əmr əsasən Şuşa əməliyyatını biz planlaşdırdıq. Digər rayonların azad edilməsindən fərqli olaraq Şuşa əməliyyatında bəzi xüsusi tələblər mənim tərəfindən qoyulmuşdu və əsas fikir diqqət, güc cəmləşdirilib ancaq tapışıqların yerinə yetirilməsinə. Qardan yara! İçimizdə daima o hiss olub ki, biz onu azad edəcəyik. O inan bizdə olub. Mən hətta bir çox rəhbər heyətinə də əməliyyatların başlanması anından bəlkə də bir neçə saat sonra məruz etmişəm ki, hansı vaxtda oranı biz ələ keçirdəcəyik. Hadrut və Füzulini ələ keçirdikdən sonra gecə gündüz yerdən və havadan Şuşanın kəşfiyyatını apardıq. Əməliyyatın ilk günü mən tam əmin idim ki, Şuşanı biz təmizləyəcəyik. Hətta mən bununla bağlı Müdafiə Nazirliyində bir-iki nəfərə də bunu qeyd etmişdim. Vətən müharibəsinin birmənalı olaraq qəhrəmanı Azərbaycan əsgərləridir. Vətən müharibəsində xüsusi təyinatlı qüvvələrin həll edici rolu və tarixə keçəcək əfsanəvi şücaəti danılmazdır. Bizim şəxsiyyətimiz bütün risklərə hazır idilər və bunu göz önünə alaraq düşmənin edə bilməyəcəyi şeyləri bizimkilər həyata keçirdə bildilər. Və mənim nəzərdə tutduğum, planda nəzərdə tutduğum bütün fəaliyyətləri sözsüz və dəqiqliklə vaxtında icra etdilər. Və şəxsiyyət də bununla bağlı inanılmaz və əfsanəvi bir qəhrəmanlıq ortaya qoydu. Mən Şuşaya girəndə özümü çox xoşbəxt hiss etdim. Vicdanım içimdə öz cavabını tapmışdı. O vaxta kimi daima əziyyət çəkirdim. Orada bunu hiss etdim. Mənə bir rahatlıq gəldi. Baxmayaraq ki, şəhidlərimiz, yaralılarımız oldu, itkilərimiz oldu. Lakin buna baxmayaraq, oranın alınması bütün millətimiz üçün başucalıq idi. Biz öz şərəfimizi yerə qaytardıq. Biz Şuşanı qaytarmadıq təkcə. Biz Azərbaycanın namusunu, qeyrətini yerə qaytardıq. Şərəfini bərpa etdik, mən fikirləşirəm.